Verilən onluq kəsrləri kiçikdən böyüyə doğru sıralayın. Videonu dayandırın və cavabı tapmağa çalışın. Gəlin ilk olaraq təkliklərin mərtəbəsindən başlayaq. Bunların heç birində təklik yoxdur. İndi onda birlərin mərtəbəsinə nəzər salaq. Burada 5.1 var. Burada 6.1, burada 1.1, burada 5.1, burada isə 1.1 var. Onda birlərin mərtəbəsinə baxaq. Bu onluq kəsrləri onda birlər mərtəbəsindədir. 1.1 bir bir. Bunu da 5.1. Burada 5.1. Bunda isə 6.1 var. Onda birlər mərtəbəsinə əsasən sıranı təyin edə bilərik. Bunların onda birlər mərtəbəsi eynidir. Hansının daha böyük olduğunu tapmaq üçün yüzdə birlər mərtəbəsinə baxaq. Burada 6 yüzdə bir var. Burada 5 yüzdə bir var. Deməli bu daha böyükdür. Bunun yüzdə biri daha çoxdur. Onda birlər eynidir, yüzdə birlər daha çoxdur. Yüzdə birlər mində birlərdən daha önəmlidir. Odur ki, burada neçə mində bir olduğunu önəmi yoxdur. Əsas odur ki, bunun onda biri daha böyükdür. Mində biri də həmçinin daha böyükdür. Bu ikisini müqayisə edək. Onda birlər bərabərdir. Hər ikisində 5.1 var. Burada 6 yüzdə bir var. Bunda isə 2 yüzdə bir. Deməli, bu daha böyükdür. Sonda isə buna baxaq. Burada 6 onda bir var. Bunun onda biri daha böyükdür. Digər mərtəbələrə baxmağa ehtiyac yoxdur. Bu qədər.